Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini 45 dəfə pozub. Bu barədə Yenevazqoma Azərbaycanın Müdafiə Nazirliyindən məlumat verilib. Ermənistan Respublikası Berd rayonunun Moseski Çinari kəndlərində yerləşən mövqelərdən Tovuz rayonunun Ağdam Ağbulaq kəndlərində, Çəmbərək rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən Gədəbəy rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Çiləbürt, Ağdam rayonunun Novruzlu, Yusifcanlı, Mərsili, Xocavənd rayonunun Ropatkin, Füzuli rayonunun Qərvənd, Qaraxan bəyli Qorqan. Cəbrayıl rayonunun Nüzgar kəndləri yaxınlığında, həmçinin Goranboy, Tərtər, Ağdam, Xocavənd və Füzuli rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub.